Başlayanıram, nə tərsən deyil, necə sən yerinə, nə tərsən deyil. Başqa, o göz oyum, can oyum söhbətlər yoxdur, o Bakılılar zatlar deyir, şəkillər belə danışır. Deyir ki, Şamaxılılar cüt-cüt danışır, Qarabağlılar yaman söhüşkəndir, şəkillər də hincimlə danışır. Gəl, gedək, qonağımız olun. Şəkiyə gələndə hər hansı bir qonaq deyirlər ki, nə vaxt gedəsən? Deyək Şəkidən sən, deyərəm oradan verdin, o da deyək Bakıda yedinli Şəkillər üçün qrubunu elə gözləmədən keçir. Şəkili, bir dənə kəlməsindən bilirsən, Şəkili da. Şəkili ucu Şəkili qalmayıb ki, Şəkili kimi danışmır da, dil dəyişir. Haindi, məsələn, indi demirsiniz siz, haindi deyirlər də. Haindi, içindəki Şəkinin ləhcəsi sırf seçilir də. Göz oyni. Qonaq pərvərliyi ilə. Ümumiyyətlə, çox şeyini. Elə birinci növbədə salam verməyindən bilmək olur. Yəni, şaşırırdı, yəni, aksentdən bilmək, baş aşırıdan şaşırırdı. Nasıl? Hoş gəlmişsiniz. Mən habızat deyirəm, ondan bayaq. Boy yerə deyirəm, qayət edəcəyəncə, göz uyum, şaşırdan deyir. Mənə baş bilmək. Anqapa. Yəni, mənası nədir onun? Ağapa. Ağapa. O qədər biz Rusun əsarətində olmuş o şeydə, o sözləri itməyir, yadda qalır. Ehtiyelerim şöyle, Azerbaycan'ın da bütün sözleri bizim beynimizde heşki olsun, Rus'un sözleri yaddan çıksın, Azerbaycan sözleri bizim beynimizde heşki olsun. Yani ağzını açan kimi bilmezsen daha, bilinmez, adam ağzını açan kimi bilin ki bu kesildi daha.